Axşamınız xeyir olsun. Deməli, bax gördüyünüz bu maşınlar qalıb ofisimizdə. Bax Fusionlarımız qalıb. VAZ-2107, Ford, Chrysler və Ceşka. Deməli, ağ Ceşka dizel qoyduq, satıldı. Sonra nə maşınlar var isə gördüklərimiz satıldı. Bir dənə Audi qaldı. Audini qardaş götürdü müvəqqəti olaraq. Yəni istəyən olsa əlaqə saxlasın, gəlsin baxsın. Yəni təcili satdığımız maşınlar varsa buyurub gələ bilərsiniz. Ünvanımız 3-cü mikrorayon 19 saylı orta məktəbin yanında. Əlaqə nömrəsi 055-227-08-08. Bu avtomobilləri də kreditlə, leasinglə hamısının köməkliyi göstərirəm, yəni əldə etmək üçün.